Dostlar arazi ayırdılar, kumla doyurdular, bizi ayırmazdılar, zürmle ayırdılar. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın Bakıdakı Zəfər Paradında dediği bayatıya narahatlıqla cevap veren İranın Xarici İşlər Naziri Cavad Zərifə Güneyli soydaşlarımızdan tutarlı cevap gəlib. Soydaşımız Zərifə müraciət edərək deyir ki, əgər Azərbaycanı sevirsinizsə, heç olmasa öz dilimizdə bir məktəb açın. Salam dostlar, hər vaxt öz xeyir olsun. Dostlar arazi ayırdılar, qumla doyurdular, bizi ayırmazdılar, zülmlə ayırdılar. Ay Zərif, çox bu şeylərə fikir vermə. Siz əgər çox zirəksiniz, bu məmləkətin iqtisadını zülüyün. Mərdim aşqal qabından ruzusun tapır, vəsail tapır, apar, yiyir. Namət qabağında sızıldır, cavanlar bekardır. Min dana mükafat bədbəxtçilik çəkirlər. Bir də Azərbaycan sizə çox əzizdir, dilin rəsmiyyətə tanır. Azərbaycan sizə çox əzizdir, musiqisin rəsmiyyətə tanır. Azərbaycan sizə çox əzizdir, bir dana ruznamiyə, türkü ruznamə qoy geçsin. Azərbaycan sizə çox əzizdir, bir kanal televizyon versin, Azərin, türkü danışsın. Hankı əziz, hər kəs türkü danışır, öyün dedim. Hər kəs türkü musiqiyə əlləşir, türkü danışır. Zindandır, pantorçudur, təcrüyyət elətdir, zindandır.